Bismillahirrahmanirrahim. Və bihi nəstə'in və huvə xeyru nasirin və mu'in. Əziz izləyicilər, mübarək Ramazan ayının 19-cu günündəyik. Gözəl, əzəmətli bir gündür. Gecəsi qədr gecəsi olan bir gündür. Qur'an nazil olan gecənin bir günüdür. Allah bu gecələrə elə əzəmət verib ki, bu gecələrin müddəti Leylətul Qədr xeyrun min əlfi şəhridir. Yəni bir gecə ki, 1000 aydan daha üstündür. Və bu gecənin gündüzünün bərəkəti üçün belə dua eləmək tövsiyə olunur. Allahümmə vəffir fihi həddi min bərəkati. İlahi, mənə nəsib elə ki, bu ayın bərəkətindən daha çox istifadə eləyə bilim, daha çox bəhrələnə bilim, daha çox tövbə eləyə bilim, daha çox bağışlanmaq əldə eləyə bilim. Və səhhil səbili ilə xeyrati. İlahi, bu ayın xeyirlərinə doğru yolumu asanlaşdır. Və la təhrimni qəbuli həsənati. İlahi, mənim yaxşılıqlarımın qəbul olunmasını haram eləmə, qadağan eləmə, əlimdən alma. Ya hadiyən iləl xəlqil mubin. Ey açıq iləl haqqil mubin. Ey açıq aşkar haqqa doğru hidayət edən. Əziz izləyicilər, yəni duanın mətnindən görünür ki, bəndə bu ayın bərəkətini istəyir. Bu ayın bərəkəti o qədər böyüdür ki, rəvayətlərdə qeyd olunur ki, Peyğəmbər əleyhissalam buyurur ki, Allah təbarəkə və teala hər iftar vaxtı 70 milyon insanı, o insanlar ki, cəhənnəm atəşində yanmağa məhkumdular, haqlarıdır ki, cəhənnəmdə yansınlar, onları azad edir. Hər iftar vaxtı 70 milyon insan azad olur. Və ayın sonunda isə, Ramazan ayının sonunda isə, Ramazan ayı boyu hər iftar vaxtı nə qədər insan azad edilibsə, onların hamısı qədər Ramazan ayının sonunda cəhənnəm atəşinə məhkum olmuş insanları azad edir. Üst-üstə gələndə 2 milyarddan yuxarı insan deməkdir. Deməli, hər Ramazan ayında 2 milyard insanı Allah bağışlayır. Bu ayın bərəkəti budur, əzizlərim. Bu ayın rəhmət ayı olması, yəni